Bismillahirrahmanirrahim ve bih nestaein innehu hayrun nasirin ve muin ve sallallahu ala seyidina Muhammed ve alihi't tahirin. Salamun aleykum ve rahmetullah. Keçən dərsimizdə biz e, tevhid, tevhidin əhəmiyyəti və tevhidin e, mərtəbələri barəsində bəzi mətləbləri siz əzizlərin nəzərinə çatdırdıq. Və məlum oldu ki, tevhid e, bir təqsim bəndidə bölünür təvhidi zati, təvhidi sifati, təvhidi əf'ali. Bunların hər biri barəsində qısa izah verilindi. Amma təvhidi zati barəsində dedik ki, təvhidi zati 2 cürə məna olunur. Təvhidi zati, yəni Allah Mutaal zotunda təkdir. Bunun misli, bərabəri ikinci bir Allah yoxdur. Buna deyirlər təvhidi zati. Təvhidi zatin birinci qismi. Tuhid zətnin ikinci bir mənası da vardır. O da Allahın mürəkkəb olmamasına qaidir. Yəni Allah mutal zətində vahiddir, birdir, yeganədir. Mənası budur ki, Allah mutal müxtəlif əzalardan, müxtəlif hissələrdən təşkil tapmamışdır. Allah mutal bəsittir. Və bu bizim inancımızdır. Baş bunu əsasən təvhidi zatinin bir mənası budur ki, Allahın şəriki yoxdur. İkinci bir varlığı yoxdur Allah kimi. İkinci bir Allah, ikinci bir tanrı yoxdur. Təvhidi zatin ikinci bir mənası Allah Mutaal'ın öz zatına qayıdır. Yəni Allah Mutaal'ın zati bəsittir. Həqiqəti bəsittir və müəyyən hissələrdən və cüz-elərdən təşkil tapmamışdır. Bu keçən dərslərdə izah olundu və bunların dəlilinə də işarə olundu. Hər bir baxımdan yani Allah Mutaal Zatində e, bəsittir, mürəkkəb deyil, tōhidi zatını ikinci mənası, hətta işarə olundu ki, Allahu Taala e, İxlas surəsinin əvvəlincə əvvəlindəki buyruğu Qul huvallahu ahad ey peyğəmbər dedi ki, Allah təkdir. Bu tōhidi zatını ikinci mənasıdır. Bunu həqiqətə tōhidi əhədi də deyirlər. Amma həmin surənin axırındakı Allahu Taala buyurub ki, "Və lem yekun lahu kufuven ahad", bu onun misli bərabəri yoxdur, onun həm qufu yoxdur. Bu da təvhidi zatinin birinci mənasına işarədir. Həqiqətdə təvhidi vahiddir. Bəs təvhidi zati ahadi, təvhidi zati vahidə. Təvhidi zati ahadi deyəndə, yəni Allahu Taala öz zəatında bəsittir, mürəkkəb deyil. Təvhid-i zati vahidi deyəndə Allah Mütəaləni təkdir, öz varlığında necə deyərlər onun kimi başqa bir varlıq da Allah olsun, tanrıd olsun, onun çalarında belə bir varlıq yoxdur. Bunlardan hər birinə də biz dəlil gətirmişdik. Amma yenə mənim təvhid bəhsinin əhəmiyyətli olmasını nəzərə alaraq e, dəlilləri təkrar edirəm. Amma bu ki deyir ki Allah Mütəalə bəhsiddir, təvhid-i zati əhədi bunun dəlili nədir? Yadınızda olsa, təvhid bəhsindən öncəki dərslərdə sifatı səlbi barəsində bəhs etmişdik. Sifatı səlibdə qeyd olundu ki, Allah Mütalə mürəkkəb deyil. Allah Mütalə cisim deyil. Allah Mütalə cürnən deyil. Və birinci xüsusiyyəti sifatı səlibdə də ki, Allah Təala mürəkkəb deyil dedik ki, əgər Allah Mutaal zotunda bəsit olmasa, bunun mənası budur ki, Allah Mutaal mürəkkəbdir. Mürəkkəb olan varlıqda öz əzzalarına ehtiyacı var. Nəticədə mürəkkəb bir şey öz varlığında, öz vücudunda öz cüz-i ilərinə, özü hissələrinə ehtiyaclı olur və bir varlıq heç bir Allah heç necə deyirlər, öz hissələrinə, cüz-i ilərinə ehtiyacı var belə bir ə e, varlıq Allah ola bilməz. Sifat-ı subuti və sifat-ı salibiyədə biz bəhs etdik ki, vacibül vujud Allahu mütaal e, heç bir cəhətdən noksanlı deyil və bütün kamil sifətlərə məxsusdur və əgər hər hansı bir xüsusiyyət Allah Mutaal üçün bir noksanı, bir ehtiyacı isbat edərsə, Allah Mutaal bunların hamısından uzaqdır. Möhtac olan bir varlıq heç vaxt Allah ola bilməz. Bu tovhidi zati ehədinin dəlildir. Amma bu o deməkdir ki, Allah Mutaal təhcdir, ikinci bir varlığı yoxdur, onun da dəlilinə keçən dərslə işarə olundu. Allah Mutaal vahiddir. Bunun ən gözəl və əqli dəlillərindən biri budur ki, biz o yaşadığımız aləmə biz nəzər etsək, bu aləmdə təfəkkür etsək görərik ki, bu aləmə vahid bir nizam hakimdir. Bu aləmdə yalnız və yalnız bir nəzim vardır. Hər vaxt yəni insanlar eldiyə bilsə bu aləmdə düzgün təfəkkür etsin. Bu aləmin necə deyirlər, yaradılışında, bu aləmin gedişatında insan təfəkkür edə bilsə düzgün şəkildə Bunu dərç edər ki, dər ki, bu aləmə yalnız və yalnız bir nəzm hakimdir. Əgər nəzm və nizam birdirsə, bunun nizama çəkən varlığı ki, Allah-u təaldir, o da bir olmalıdır. İkinci bir varlıq Allahın canarında ola bilməz və keçən dərslərdə də işarə olundu ki, bu dəlilə Quranda da E, təmanü dəlillə kimi də işarə olunur bunu əqli e, əqli kitablarda. Allahutaala buyurur Sefə eləmsəm Ənbiya surəsindədir. Ləvka nəfihimə alihatun illəllah ləfəsədatə. Əgər bu aləmdə Allahdan başqa başqa bir də bir tanrı da olsa, bu aləmdə bir nizam olmaz. Bəlkə bu nizam aradan gedər, dağılır, batil olar. Biz bunu görə bilmirik. Yəni bu dünyanı bu cürə nəzimlə şəkildə görə bilməriz. Bir halda ki bu nəzim vardır, nəzimlə şəkildə də davam edir. Bu onun göstəricisidir ki, bu aləmi yaradan, bu aləmi idarə edən yalnız və yalnız bir tanrıdır. Əlbəttə başqa dəlillər də vardır ki, fəlsəfədə bəhs ediblər və mən istəmirəm onları izahlı şəkildə siz əzizlərin nəzərinə çatdıran bir az necə deyərlər, düşünməyə ehtiyacı var. Məsələn buyururlar ki, əgər 2 dənə Allah olarsa İki dənə bu dünyada vacib əliv vücud olarsa, yarac bunlar bir-birindən seçilsin. Əgər seçilsələrsə, yəni bu cəhətdən görə hər ikisi Allahdır, bu cəhətdən müştərəkdirlər. Amma bu cəhətdən əgər ikidirsə, gərək bunlar bir-birindən seçilsinlər. O seçilmək cəhətinin nəyə ola bilər? Yəni bir xüsusiyyət onda olsun, bunda olmasın. Onda olsun, bunda olmasın mənası budur ki, onda olan xüsusiyyət bunda yoxdur, bunda olan xüsusiyyət onda yoxdur. Bu da bir növ necə deyirlər E, mürəkkəbliyə gətirib çıxarır, tərkiblə gətirib çıxarır. Biz keçən dərslərdə isbat etdik ki, Allah Mutaal mürəkkəb deyil. Bəs bunu əsasən bu dəlil, əlbəttə yenə deyirəm, bu, bu rahatçılığa, bu asanlığa deyil ki, mən deyim ki, bunu dedim, siz də başa düşdünüz. Amma xülasə şəkildə belə bir dəlil də vardır. Təmanü ödəlilə işarə olundu. Həqiqətdə onun da izahı bundan ibarətdir ki, əgər fərz etsək, əgər fərz etsək bu aləmdə ən azından 2 dənə tanrı var, 2 dənə Allah var. Fərzdəki o allahlardan biri bir işi görmək istəyir. O biri Allah. Bunun qarşısını ala bilər ya ala bilməz. Əgər desən ki, bəli ala bilər, bəs onun iradəsinin müqabilində bu qüdrət göstərir və onun itdiyi, etmək istədiyi işin qarşısını alır. Bəs həqiqətən o əvvəlcə Allah deyil. Niyə deyirlər? O Allahın qüdrəti məhduddur. Biz keçən dərslərdə Allah Mutaalə qüdrətinin qeyri məhdud olmağın isbat etmişdik. Əgər desə, yox, birinci Allah, ikincinin qüdrətinin iradəsini qarşısını ala bilmirsə, bu ondan necə deyirlər aciz biridir. Bundan da tanrı ola bilməz. Bunlar da Allah ola bilməz. Bəs buna əsasən təmanü dəlildə bu aləmin yaradanlığının bir olmağın isbat edir. İmam Əli əleyhissalamdan -Əl da bu barədə gözəl hədis vardı. İmam Əli (ə.s.) buyururlar ki, təvhidin 2 mənası var. Təvhid dedikdə 4 dənə məna nəzərdə tutula bilər. Bunlardan ikisi Allah'a nisbət verməliyi düzgün deyil, amma ikisinin Allah'a nisbət verməliyi düzgündür. Necə ki, bizə təvhidi zati də 2 məqam var. Təvhidi zati əhədi, təvhidi zati vahidi. Həzrət Əli (ə.s.) də bu calamında işarəyə təvhidi saduq kitabının 3-cü babının 3-cü hədisi. O iki dənə iki Allah'a nisbət verməli düzgün deyil. Biri budur ki, ədəd baxımında. Məsələn, veriləcək günəş bir dənədir. Günəşin həqiqətən də bir dənədir. Amma ikincisini də fərz etmək mümkündür. Bu mənada, yəni ədədlər baxımında birliyi Allah'a nisbət vermək dey düzgün deyil. Çünki ədəd o yerdə bir demək olar ki, onun ikincisi də, üçüncüsi də, dördüncüsü də təsəvvür olunsun. Həzrət Əli (əleyhissalam) buyurur ki, bu cür vahidliyi Allah'a nisbət vermək düzgün deyil. Həmçün Bir vahid də vardır qaulü qailu va vahidun minan nas yuriydi bu növ əmiləciz müəyyən bir cinsi nəzərdə tutum mantiqdə cins deyirlər məsələn heyvan üzr istəyirəm və yaxud da hər hansı bir cisim bu bunlar növüdür amma daş müəyyən bir cisimdir və yaxud da at müəyyən bir heyvandır bu cürə vahid deməli cinsdən olan bir vahid Allah'a nisbət verməli bu cürə vahidində Allah'a nisbət verməli düzgün deyil. Çünki Allahutaalın mahiyyəti yoxdur, cinsi yoxdur, növü yoxdur. Bu cürə vahidə də Allah'a nisbət vermək düzgün deyil. Bunlar hamısı əqli bəslərdir, öz yerlərində isbot olunub. Amma İmam Əli əleyhissalam bu cümləyə diqqət edərək və ən məlləvəc hani ləzani yusbitani fihi amma iki vəchi ki vahidlik Allah'a nisbət verilir və Allah barəsində də düzgün sayılır. O da budur ki, qulul qailu huwa vahidun Bir nəfərdir Allahu Taala vahiddir. Yəni le isə lahu fil əşya şebəxun. Bütün varlıqlarda, aləmdə onun şebəhi, misli yoxdur. Həqiqətə təvhidi vahiddir. Və ikinci bir məna və ənnahu əzzə vəcəllə əhədi yul məna la yənqəsmü fi vücudin və la əqlin və la vehmin. Yəni bu artıq Allahu Taala mürəkkəb olmamasına işarədir. Təvhidi zati əhədi, təvhidi zati Vahidi Əzrət Əli (ə.s.) -əl -əl də bu tovhidi zətin 2 qismində işarə edir. Necə ki işarə olundu. Allahu məzul qulu huvallahu ehad Allahın bəhsit olmağın çatdırır. Və lem yakullahu kufuvan ehad Allahın şərik olmamağın bizlərə çatdırır. Bəs İslam etiqadına əsasən Allah Mutaal zat baxımından vahiddir. İkinci bir Allah yoxdur, ikinci bir tanrı yoxdur. Və Allah Mutaal tərəfindən gələn bütün dinlər Hamsı Allahın vahid olmağın və bütün peyğəmbərlər Allahın vahid olmağın bizlərə çatdırmışlar. Lakin e, baxmayaraq ki Həzrət İsa (əleyhissalam) Allah tərəfindən göndərilmiş ulul əzm peyğəmbərlərdən biridir, mursəl peyğəmbərlərdən biridir, lakin xristiyan kitablarına hal-hazırda biz baxanda müraciət etdikdə görürük ki onlar Allah barəsində üçliyə inanırlar və demək olar ki üçlüyə inan e, Xristiyan dininin əsaslı məsələlərindən biridir. Ən önəmli məsələlərindən biridir. Elə bir məsihiyi Xristiyan tapa bilmərsən ki, necə deyirlər, bu inancı qəbul etməsin. Baxmaq yaxşı bunlar özlərinə deyirlər ki, biz müvəhhidik, yəni Allahın bir olmağını qəbul edirik. Amma eyni zamanda üç dənə varlığın Allah olmağın neçə digərlər qəbul edirlər. Amma bunun izahında axı əql bunu qəbul etmir. İnşallah biz işarə edəcəyik. Quran ayələrdə bunu məzəmmət edir. Ondan sonra bunlara öz böyük alimləri də buyururlar ki, əqli baxımdan bu qəbul olunası bir şey deyil ki, Allah mutal həm bir olsun, həm həmin zamanda 3 olsun. Bunlar bunun təfsirində və yaxud da bunun cavabında deyirlər ki, bunu ancağı bizə vəhyi çatdırıb. Yəni əql bunu dərk edə bilməsə də belə Biz buna inanırıq. Bunu inancımızdır. Əql dərk etmir, etməsini təcrübə bunu necə deyirlər? İsbət edə bilmir, edə bilməsən. Lakin vəhy bunu demişdir. Və bunlar həqiqətdə e, Ata Allah, Oğul Allah, bir də Ruhul-Qudus və Əqanimi səlasət də deyirlər. 3 dənə uğunum. Allah, sonra Oğul, yəni İsa peyğəmbər, Ruhul-Qudusdan, yəni Həzrəti Cəbrayilə əmin. Bunlar bu onların üçü üçün eyni zamandacı bir qəbul edirlər, həmin zamanda da üç qəbul edirlər. Deyir biz buz bunlara inanırıq və bunların Allah olmanın qəbul edir. Lakin diqqət yetirirsinizsə, məlum olur ki, həqiqətdə bu puç bir əqidədir, əqli baxımdan da qəbul olunmazdır. Hətta bunu vəhyyə nisbət vermək də düzgün deyil. Düzdür. Biz müraciət etdikdə ən azı 4 dənə İncil yazılıb və bunların bəzi ibarələrində bəxmayaraq ki bu cürə ibarələri var, bu, cüml bu cümlələr var ki, İsa peyğəmbərin Allah olmağın, Ruhul-qudusun Allah olmağına izə diyyənlər işarələri vardır, lakin bu incillərin heç biri Allah tərəfindən İsa peyğəmbərə nazil olmuş həqiqi incil deyil. Bunları biz vəhyi kimi qəbul edə bilmərik. Bunların hər biri Həzrət İsa əleyhissəlamdan illərcə sonra yazılan kitablardır. Ona görə bu kitablar baxın və yaraq ki, vardır və bu cür ifadələr İncil kitablarında yazılıb, Yəhənnə İncili və o birisi İncillərdə, amma bunlar olsa da belə bunu biz vəhy olaraq qəbul etmərik, çünki İsa peyğəmbərə nazil olan kitablar, həqiqi kitabda bunların heç biri yoxdu, ola da bilməz. Heç bu Allah tərəfindən gələn bir kitab əqlə xilaf, yəni əqlin qəbul etmədiyi məsələni heç vaxt deyə bilməz. Diqqət itirəyərsən, yəni, bu söz necə deyirlər, ziddiyyətli bir sözdür. Deyəsən ki, Allah Mütalə həm təkdir, həm də üçdür. Üç olduğu halda təkdir. Bu özü nədir? Ziddiyyətli bir sözdür. Bunu biz qəbul eləyə bilmərik və başqa dəlillərdə gətiriblər ki, həqiqətən Quranda da ayələr vardı və bizim alimlər də buyurub, Xristiyan dininə bu əqidə həqiqətdə əki e, bəşəri dinlərdən keçmişdir. Allahu Taala Quranda e, bir ayədə buyurur ki: "Və qəvələtin nəsara əl-məsiihu ibnu llah." Nəsara yəni xristianlar deyirlər ki, Məsih yəni Həzrət İsa (əleyhissalam) Allahın oğludur. Zalika qawluhum. Bunu bunlar deyirlər. Yəni xristianlar deyirlər. Nə bunu Həzrət İsa deyib, nə də Allah tərəfindən deyilib. Bu onların sözüdür. Bi əfvahim yudahiuna qawla llazina kafaru min qabli Bu sözdə bunların fikri oxşayır onlardan qabaq xəfir olan insanların sözünə. Qatələhumullah enno yu fakum. Allahutaala burada onları tənqid edir. Bəs məlum olur ki Allahutaala necə deyə tohid məsələsi bütün dinlərdə vardır. Bu ki xristianlar Allahın bir olduğu halda üç Allaha qəbul edirlər. Bu heç bir dində yoxdur. Assalamu aleykum və rahmatullah və bərəkatu